ჩვენთან არმეულის მუნიციპალიტეტში საპატიო სტუმრები მომზადდნენ. ჩვენი მეგობარი ზმური მეზობელი ქვეყნიდან, აზერბაიჯანის რესპუბლიკიდან, დიასპორის საკითხებში სახელმწიფო კომიტეტის თავმჯდომარე ბატონი ფუად მამედოვი არიან აზერბაიჯანის საელჩოს წარმომადგენლები, დიპლომატიური კორპუსის წარმომადგენლები თურქეთში. მინდა გაცნობოთ ჩვენი დღევანდელი შეკრების მიზეზი. ჩვენ აქ ათაჰომდიგში ხსნით ჩვენი მოქალაქეთა ინტეგრაციას, მათ სრულფასოვან თანაცხოვრებას, ჩვენი მოქალაქეების სახელმწიფოებრივ განცდას. ჩვენ კიდევ ერთხელ მივესალმები ჩვენ სტუმრებს, მოწმე აზერბაიჯანელებს, სადაც ყოველთვის ჩვენ ქონდა ერთი სტრატეგიული თანაცხოვრების და განვითარების გზა და სურვილი. ეს არ არის რაღაც სტატიკური მდგომარეობა. მეგობარი ქვეყნიდან მოგესალმებით, ხალხატონო და ბატონო ელჩო, თურქეთიდან და აზერბაიჯანიდან. მეგობრებს მივესალმები ადგილობრივი ხელისუფლების წარმომადგენლებს. ძალიან მიყვარია, რომ დღეს ისე თქვენთან ვარ, უფრო ცოტა ხნის წინ აქ მქონდა ბედნიერება, რომ თქვენთან ერთად დოსტოევსკიდან გელან კონაღი ხუსელა სალამირამ ამჩნინ ბურდა ბუნაზლისტა აზერბაიჯანი და თურქიანი გურჯისტანდა სალაჰიათიდან სიდან bir arada olmaktan çok hoşbaktan ve onda gitmek isterdim ki bir neçe gün önce bu şehirde sizin meselesi de o formada hayata geçmeli ki her bir vatandaşın kavramı çünkü ალბათ თურქეთიდან და ბატონის აზერბაიჯანიდან ჩვენს განსაკუთრებულ მაღალ სტუმარს აზერბაიჯან დილინდე და ბერ მურაზიათ ყოლმალიდაკ გურჯისტანდაკი აზერბაიჯანლარ ასერლარ ბოი გურჯისტან დევლეთნა სადაგათ ხიდმეთ ედიფლარ ასერლარდან ოლჩულურ ბიზ ბუ ოლქანინ აზალი ვა აბადი ვატანდაშიი ტარიხდან შუბუთ ელამიში ბუგუნ Gürcüstan'da yaşayan Azerbaycanlıların hakları, hüquqları, Gürcüstan kanunları ve Gürcüstan konstitusiyası ile korunur. Burada yaşayan soydaşlarımıza diaspora diyebilmeliyiz. Buna göre ki onlar yüzyıllarla burada Gürcü kardeşlerimizle birlikte bu ülkenin kurarak bir günleri böyle bir güzel ülke kurdular ve hem Gürcüstan... Hazırlar, hürmetli safirler, hürmetli millet vekilleri, aziz qonaqlar, sizlərin hər birini bayram Gürcüstan Azərbaycanlılarının İnteqrasiya Mərkəzinin açılış mərasiminə təşrif buyurduğunuz üçün sizlərin hər birinə ürəkdən təşəkkür edirəm. Gürcüstan Azərbaycanlılarının İnteqrasiya Mərkəzinin Thank you.
Təşəkkür edirəm. İlk növbədə həmkarlarıma Gürcüstan tərəfindən olan həmkarlarıma təşəkkür eləmək istəyirəm. Həm dəvətə görə, həm dəstəyə görə. Biz təbii olaraq diaspora komitəsi olaraq bütün dünyada yaşayan soydaşlarımızı diqqətdən kənarda qoymuruq və o cümlədən təbii ki Gürcüstanda yaşayan soydaşlarımızı və səfərin məqsədi bu günləri ən başlıca səbəb təbii ki bu gün Gürcüstanlıların Azərbaycan İnteqrasiya Mərkəzinin açılışında iştirak etməkdir. Amma eyni zamanda çox yaxşı və müsbət görüşlər keçirildi. Baş nazirlə görüş keçirildi. Parlament dostluq qrupu və vitse-spikerlə görüş keçirildi. Təbii ki mənim həmkarım Ketevan xanımla birlikdə bizim görüşümüz oldu ki, biz hansı birgə layihələri həyata keçirə bilərik, hansı işləri görə bilərik ki, bizim soydaşlarımız daha yaxşı inteqrasiya olsunlar. Bizim soydaşlarımızın bir çox məsələləri var ki, biz onları müzakirə elədik və mən çox şadam ki, bu günləri Gürcüstan-Azərbaycan arasında çox gözəl əlaqələr mövcuddur. Bu yaxınlarda Gürcüstanın prezidenti Saloma xanım Azərbaycanda olmuşdu. Cənab Prezident İlham Əliyevlə görüşlər keçirilmişdi. Çoxlu məsələlər müzakirə olmuşdu və biz də hökumət üzvü olaraq bizim siyasi liderlərimizin tapşırığını yerinə yetirərək bu işləri həyata keçiririk. Bu günləri mənə verilən məlumata görə bu mərkəzdə artıq 300-ə yaxın bizim gənclərimiz qeydiyyatdan keçib. Təxminən 9 istiqamətində müxtəlif mövzular və ən əsası isə müxtəlif dillər öyrədiləcək burada. Gürcüstan dili, Azərbaycan ədəbiyyatı, ingilis dili və digər dillər. Bu çox vacibdir. Ona görə ki, nə qədər çox bizim gənclərimiz savadlı, bilikli olsa, bu, o qədər də o cəmiyyətdə biz bu işləri birgə həyata keçirə bilərik. Bu baxımdan mən bir daha həm mətbuat nümayəndələrinə, həm bu günləri burada iştirak edən Gürcüstanda fəaliyyət göstərən müxtəlif təşkilatlara, ictimai təşkilatlara və ziyalılara təşəkkürümü bildirmək istəyirəm və eyni zamanda bu gün bizlə burada regionun qubernatoru da iştirak eləyirdi və biz bir daha əminliklə bildirdik ki, gələcəkdə də belə bir mərkəzlərin fəaliyyətdə olmasında biz dəstək verəcəyik və təbii ki, biz çalışacağıq ki, bu işləri biz görərək maksimal olaraq bizim soydaşlarımız bundan bəhrələnsinlər. Bugün Marneolu şəhərində Gürcüstan-Azərbaycanlı İnteqrasiya Mərkəzinin binasının açılışı oldu. Gürcüstan-Azərbaycan İnteqrasiya Mərkəzi Gürcüstanın 5 regionunu təmsil edən şəxslər tərəfindən təsis olunmuş bir qeyri-hökumət təşkilatıdır. Bura Qardabani, Rustavi, Marneoli, Dimanis və Bolinisi şəhərləri daxildir. İlk ofisimiz Marneoluda açıldı. Bunu da əsassız deyil, çünki bildiyiniz kimi Azərbaycanın ən kompakt yaşadığı region Marneoli şəhəridir, Marneoli munisipalitetidir. Buna görə də ilk ofisimiz burada açıldı və gələcəkdə planlaşdırılır ki, hər 5 regionda və ondan əlavə Azərbaycanlıların kompakt yaşadığı hər bir regionda belə bir mərkəzlər açılsın. Mərkəzimiz diaspora Azərbaycan Respublikasının diaspora komitəsinin dəstəyi ilə fəaliyyət göstərəcəkdir. İlk etapda təmənnəsiz kurslarımız olacaqdır. Gürcü dili, ingilis dili, məntiq, universitə hazırlıq, məktəbə qədər hazırlıq, kompüter kursları, akrobatika, judo və s. kurslarımız olacaq və bütün bu kurslar gənclərimiz üçün tamamilə təmənnəsiz fəaliyyət göstərəcək. Biz bugün burada Azərbaycan-Gürcüstan İnteqrasiya Mərkəzinin açılışında bulunduq. Onların yanında durduq və dəstək olmaya gəldik. Bu gənclik mərkəzində umarım gələcəyin aynası olan gənclərə ən böyük dəstəyi həm Türkiyə olaraq, həm TİKA olaraq, həm də bu ülkənin vatandaşları olaraq dəstək verməyə hazırız. Umarım hayırlı uğurlu olur bu açılış. Çox güzel projelərə imza atar. Təşəkkür edirəm.